Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. 4 gün davam edəcək Teknofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalı artıq başlayıb. Festivalın açılışı musiqi proqramları ilə başlayıb. Festivalda Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev, Türkiyənin Texnoloji Takımının İdarə Heyətinin sədri Səlçuk Bayraktar, Türkiyənin Sənaye və Texnoloji Naziri Mustafa Varank iştirak ediblər. Gün ərzində festival iştirakçılarına müxtəlif şovlar, robot şovu, külək tunelində şovlar nümayiş olunub. Birinci günün sonunda təşkil edəcək konsert proqramında xalq artistləri çıxış edəcək. Günün sonunda isə lazer şov olacaq. Şounu Dəniz kənarı bulvarın bütün nöqtələrindən izləmək mümkün olacaq. Qeyd edək ki, Teknofest Türkiyənin Sənaye və Texnologiya Nazirliyinin, eləcə də Səlçuk Bayraktarın rəhbərliyi etdiyi Türkiyə Teknoloji Takımı Vakfının təşkilatçılığı ilə 2018-ci ildən etibarən hər il keçirilir və ilk dəfə bu il xarici ölkədə, Azərbaycanda təşkil olunur. Azərbaycanda Teknofest Azərbaycanın təşkilatçılığı Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinə həvalə edilib. Allah Türk'ü korusun. Allah milli şahinlerimizi korusun. Başka bir ülke var mıdır? Bir millet, iki devlet sözüyle. Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun barəsində həbs qəti imkan tədbiri dəyişdirilib. Bu barədə Səbail rayon məhkəməsində qərar çıxarılıb. Məhkəmənin qərarına əsasən Səlim Müslümovun səhhəti ilə bağlı onun barəsində qəti imkan tədbiri dəyişdirilərək evdə uzaqlığına buraxılıb. Səbail rayon məhkəməsinin hakimi Ülviyə Şükürova məlumatı təsdiqləyib. Qeyd edək ki, Səlim Müslümov Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən keçirilən xüsusi əməliyyatla həbs olunub. Sabiq nazir Cinayət Məcəlləsinin 308.2 311.3.2 və 311.3.3-cü maddələri ilə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Mediada yazılan məlumatlara görə bir neçə gün öncə Səlim Müslümovun atası Yanvar Müslümov oğlunun təzyiq və şəkərdən əziyyət çəkdiyini və səhhətinin pisləşdiyini bildirmişdi. Buna baxmayaraq Müslümovun dəqiq hansı xəstəlikdən əziyyət çəkdiyi rəsmən açıqlanmayıb. Bir millət, iki dövlət olaraq Azərbaycan-Türkiyə qardaşlığı hər zaman sınaqdan çıxıb. Hər dəfə əlaqələrimiz daha da möhkəmlənib. Bunu Bakıda keçirilən Teknofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalının açılışında Teknofest İdarə Heyətinin və T3 Fondu Qəyyumlar Şurasının sədri Səlçuk Bayraktar deyib. 1918-ci ildə Azərbaycana dəstək göndərən Qafqaz İslam Ordusu və Qarabağa xidmət edən türk mühəndisləri eyni amala, eyni məqsədə xidmət edirlər. Bizim də ürəyimizdə bir zaman yarı olan Qarabağ həm də bizim qardaşlığımızın zirvəsidir, deyə o bildirib. Bayraktarın sözlərinə görə çox tanınan bir atalar sözü var. Dost yaman gündə tanınar. Ən yaman gündə daxil olmaqla hər zaman bir aradaydıq. Dünyada son günümüzə qədər bir arada olmağa davam edəcəyik, deyə o vurğuluyub. Bakı şəhərinin Nərmanov rayon ərazisində metronun Ulduz stansiyasının yaxınlığında yerləşən sexdə baş vermiş yanğın söndürülüb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin rəisi general-mayor Füzuli Əsədov məlumat verib. O bildirib ki, hadisə ilə bağlı araşdırma aparılır. Nazirliyin yaydığı məlumatda qeyd olunur ki, yanğının mürəkkəbliyinə, əhatə dairəsinin sürətlə genişlənmə riskinə baxmayaraq, yanğın söndürmə qüvvələrinin əlaqəli və effektiv tətbiqi yanğın söndürənlərin peşəkarlığı sayəsində alovun geniş sahəyə yayılmasına imkan verilməyib. Yanğın nəticəsində ümumi sahəsi təxminən 28 min kvadrat metr olan sex və ambarın ilkin hesablamaya əsasən 900 min kvadrat metr sahəsi yanıb. Obyektin böyük hissəsi yanğından mühafizə olunub. Yanğın zamanı Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin 2 nəfər əməkdaşı yüngül xəsarət alıb. Bugün Ermənistanın baş naziri Nikol Paşinyan hökumətin iclasında çıxışı zamanı bəyan edib ki, ilk erməni peyki orbitə buraxılıb.
Paşinyan qeyd edir ki, 2023-cü ilin sonuna kimi Ermənistanda PEİK idarə etmə mərkəzi və qəbul edici stansiya yaradılacaq. Azərkosmos Qarabağda məskunlaşma yerlərini müəyyən edib. Onun ətrafında isə mütəxəssislərdən ibarət elmi istehsalat qrupu formalaşacaq. Mərkəzin əsas vəzifələri PEİK nəzarəti və fotoşəkillərin əldə edilməsi olacaq. PEİK çəkilişləri Ermənistanda sərhəd nəzarəti, fövqəladə halların qarşısının alınması və idarə olunması, ətraf mühitin mühafizəsi, yol tikintisi və digər sahələrdə istifadə olunacaq, deyə Paşinyan bildirib. Erməni mediasında gündəmə çevrilən bu məsələ cəmiyyətdə birmənalı qarşılanmayıb. Deputat Arusyak Julhakyan məsələyə reaksiya verərək açıqlama verib ki, İrəvan bu məsələdə Bakıdan xeyli geridə qalıb. Dünən ilk kosmik peykimiz orbita buraxılıb. Bu, gecikmiş olsa da çox mühüm hadisədir. Deyirlər ki, heç olmamaqdansa gec olması yaxşıdır. Müharibədən sonra məlum oldu ki, hələ 2017-ci ildə Ermənistan mühüm infrastrukturun inkişafında Azərbaycandan 10 dəfə geri qalıb. 2017-ci ildə Azərbaycanın artıq 3 peyki vardı. Onlardan biri kəşfiyyat peykidir. Bakı ilk peyki hələ 2013-cü ildə orbitə çıxarıb. Azərbaycan peykilər almağa başladı. Bizim müasir xilaskarlarımız isə qalalar, villalar aldı və tikdi. 44 günlük müharibə zamanı Azərbaycan artıq bu peyklərdən Qarabağdakı ordunun qoşunlarının hərəkətini onlayn izləmək üçün istifadə edib. Bu barədə Azərbaycan rəhbərləri də müharibədən sonra fəxrlə danışıb. Söz yox ki, bu vəziyyət Azərbaycan silahlı qüvvələrinə üstünlüklər verdi, deyə deputat vurğuluyub. Ukrayna silahlı qüvvələrinin Rus işğalçıları ilə döyüşləri bütün təmas xətti boyunca maksimum intensivliyə çatıb. Bunu Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar deyib. Bugün döyüşlər maksimum intensivliyə çatıb. Düşmən eyni vaxtda bir neçə istiqamətdə qoşunlarımızın mövqelərinə hücum edir. Qarşıda bizi son dərəcə çətin və uzun mübarizə mərhələsi gözləyir. Başa düşməliyik ki, bu müharibədir və bizim tərəfimizdən də itkilər qaçınılmazdır, deyə Malyar əlavə edib. Müharibəyə son qoymağın yeganə yolu Rusiyaya qarşı güc tətbiq etməkdir. Bunu Böyük Britaniyanın Xarici İşlər Naziri Liz Truss deyib. Rusiyanı cilovlamaq mümkün deyil. Buna ancaq güc yolu ilə nail olmaq mümkündür. Biz Ukraynada uzanan və getdikcə ağır nəticələrə səbəb olan savaşın qarşısını almalıyıq, deyə o bildirib. Diplomat qeyd edir ki, Qərb Rusiyanın Gürcüstanın bir hissəsini, Krımı və Donbası işğal etməsindən tarixi dərs götürməlidir. Biz Ukraynanın qələbəsini təmin etməkdən ötürü Rusiya sanksiyalar tətbiq etməkdə amansız olmalıyıq. Həmçinin Kiyevə hərbi yardımları davam etdirməliyik. Qeyd edək ki, Ukrayna prezidenti Vladimir Zelenski Ukraynanın bütün torpaqlarını işğaldan azad edənədək qarşı tərəflə mübarizə aparacağını vurğuluyub. Rus işğalçıları artıq Lisiçansk-Baxmud magistralına nəzarət etmirlər. Bunu Luqansk vilayət administrasiyasının rəhbəri Sergey Gayday deyib. Onun sözlərinə görə düşmənin diversiya kəşfiyyat qrupu magistralda möhkəmlənə bilmişdilər. 50 nəfərə yaxın idilər. Hətta orada blokpost da qurmuşdular. Həmin blokpost dağılıb. Diversantlar geri otuzdurulub. Artıq Rus ordusu magistrala nəzarət etmir, amma hələ də oranı atəşə tutur. Baxmutdan Lisiçansk-a getmək olduqca çətindir, deyə Qayday əlavə edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, mayın 27-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 13-15, gündüz 19-24 dərəcə, Bakıda gecə 13-15, gündüz 22-24 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək, 765 mm civə sütunu, nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 22-27, dağlarda gecə 3-8, gündüz 10-15 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.